O düşmandan bir şilka, bir de bir tank. Salamat döyüş ləvazimətlərlə bir yerdə hazır bir vəziyyətdə qənimət kimi erməni mənfurlarından götürüb. Kanalımıza müraciət edən 2-ci qrup Qarabağ müharibəsi qazisi İsmail Rüstəmov bildirir ki, o 1988-ci ildən döyüş bölgələrində olub və vətənə layiqincə xidmət edib. Vətənə xidmətinə görə bir çox medal və ordenlə təltif olunub. Lakin 1994-cü ildə səhəti ilə əlaqədar hərbi xidmətini sonlandırmalı olub. O, əlavə edir ki, hazırda evsizdir. Xəstə yoldaşını müalicə etdirdiyinə görə ailəsi üçün ev tikdirə bilməyib. Hazırda isə çadırda yaşayır. Vətəndaş məsələ ilə bağlı rayon icra hakimiyyətinə müraciət etsə də nəticə görmədiyini bildirir. Mən 1988-dən 90-cı ildə Rusiya işgəncə xidmət eləmişəm. 91-ci il oktyabr ayından Qarabağ uğrunda gedən döyüşlərdə, sonra 1992-ci ildən tankoy batalyonda tanks kimi, həm də komandir kimi xidmət eləmişəm. 92-ci ilin avqustun 28-ci günü Ağdərə uğrunda, Kaçakot uğrunda gedən döyüşlərdə ağır yaralanmışam və qospitalda yatmışam. Sonra təzdən qayıtmışam. 93-cü ilin oktyabrın 10-unda ikinci dəfə tank vurularaq tankda yanmışam. 94-cü ilin oktyabrında uğult olmuşam səhətimlə bağlı. Və dəfələrlə də indi 2-ci qrup Qarabağ müharibəsərliyəm. Buna baxmayaraq mən yenə də müharibə başlayarsa yenə də özümü cəbhədə, döyüşlərdə Ali Baş Komandanın əmrindən hər bir zaman hazıram torpaqlarımızı erməni mənfurlardan qorumaq üçün. Mən dəfələrlə icra hakimiyyətinə müraciət etmişəm evimlə bağlı. Hələ bu günə qədər mənim evimlə bağlı bir cavab gəlməyib. Ki mən xəstədəmam, mənim yoldaşım da xəstədir. Yəni bununla bağlı mənim elə bütün dava dərmanlarla özümün, onun yoldaşımın dava dərmanlarına pulumu çatmaq üçün özümün evimi tikə bilməmişəm. Mən də bununla bağlı neçə dəfələrlə müraciət eləmişəm. Yəni bu günə kimi heç bir səs ora çıxmıyor. Heç bir mənim müraciətimə qarşı bir cavab gəlməyir. İsmail Rüstəmovun silahdaşı Bəxtiyar Hüseyev qeyd edir ki, Rüstəmov düşmənin işləy vəziyyətdə olan tankını və bir hərbi sursatını qənimət kimi götürüb. Rüstəmov İsmail bizim ordunun döyüşən olanlarından biri olubdur. Öz sağlamlığını bu vətən uğrunda, torpaq uğrunda itirənlərdən biridir. İsmail qardaşımız canlı əfsanədir. Bunu ondan döyüşdə olan qardaşların çoxu bilir ki, o düşməndən bir şilka, bir də bir tank, salamat döyüş, ləvazimətlərlə bir yerdə hazır bir vəziyyətdə qənimət kimi erməni mənfurlarından götürüb. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və aidiyyatı qurumlara müraciət edir. O, onun evlə təmin olunmasını xahiş edir. Dövlət qurumlarına müraciət eləmək istəyirəm. Sosial Müdafiə Nazirinə müraciət eləmək istəyirəm. Müdafiə Nazirinə müraciət eləmək istəyirəm. Cənab Prezidentə, Mehriban xanıma müraciət eləmək istəyirəm ki, 7-8 aydır ki, çadırda yaşayırıq. Xəstə adamlarıq. Çox-çox xahiş edirəm aidiyyatı qurumlardan
İsmail kardeşimize köməkləyəsin.